Salam. Mən bugün sizə D-dimer testi haqqında danışmaq istəyirəm. D-dimer testi ümumilikdə orqanizmimiz üçün çox vacib olan testlərdən biridir. Bu tromboz, venalarda trombozların yaranması, qanın laxtalanma sistemində hər hansı bir problemin yaranması nəticəsində D-dimerin yüksəlməsi olur. Bildiyimiz kimi son dönemde COVID-19 infeksiyası ile virusu ile alakadar olarak da bu virus yani birbaşa ağciyerler ve damar sistemine təsir ettiği için D-dimerin yükselmesi bu hastalıkta da özünü gösterir. Bunun için mütləq şekilde D-dimerin yoxlanılması vacibdir. Çünkü bu hastalığın gedişatında çok vacib muayenelerden biridir. D-dimerin yüksek olması ağciyerlerde tromboemboliyanın, damarlarda trombozların, dərin venaların trombozu ile nəticələnə bilir. Bunun için vaxtında yoxlanılması ve aşkarlanması çok vacibdir. D-dimer muayenesi qan vasitəsilə yoxlanılır, səhər ac qarnına pasiyentdən qan götürülür ve muayene aparılır. Nəticə 2 saat ərzində hazır olur.